Bangkok. Bangkok melekler şehri ve şergin Venesiyasıdır. Hem de dünyanın en çok sefer olunan ve aynı zamanda Cənub-Şərqi Asiyada en inkişaf eləmiş şehirdir. Tayland'ın paytaxtı her yıl dünyanın dört yanından yüz binlerle turist kabul edilir. Tayland'ın en büyük ve inkişaf eləmiş şehri olan Bangkok, turistlere müasir abhavanı ve mənzereleri təqdim edilerek, aynı zamanda esirlerden kalan memarlık nümunelerini ve enenelerden gelen cazibeni saxlayır. En meşhur yerlerden biri Wat Arun məbədidir. O büyük sarayla üzbəüz Chao Phraya çayının qərb sahilinde yerleşir. Bu məbədi mütləq görməlisiniz. Çünkü onun memarlıq üslubu Tayland paytaxtında yerleşen diğer məbədlerden tamamıyla farklanır. Onun 70 metrli hündürlüğünden Bangkok'un güzel mənzərələrini seyr eləyə bilərsiniz. Şəfəq məbədi kimində tanınsa da, Wat Arun en mühteşem mənzərəni sizə gecə göstərəcək. Çünkü gecə işıqlandırılan zaman, məbəd Chao Phraya çayı üzerinde əks olunaraq gözəl qızılı çalar verir. Böyük Saray Tayland paytaxtının en meşhur ve dünyada geniş tanınan tikililerindendir. Keçmişdə burada Tayland kralının iqamətgahı, kral məhkəməsi ve hükümetin inzibati binası yerleşirdi. Bina 1782-ci ildə yeniden inşa edilmişdi. Şəhərin möcüzəli qədim memarlıq nümunələrinə buddist heykəlləri ve məbədlər daxildir. En populyarı isə Wat Phra Kai veya Zümrüt Buddanın məbədidir. Bangkok həm də aktiv bazar sahəsinə görə məşhurdur. Çayın hər iki tərəfində təzə tropik meyvə və tərəvəz, kakos şirəsi və manqalda bişirilən yerli yeməklərlə yüklənmiş qayıqlar düzülür. Dam Noen Saduak, Ampava və Klong Lat Mayom kimi üzən bazarlar burada çox məşhurdur. Bangkok alışveriş cəhətdən də çox canlı, aktiv bir şəhərdir. Siamdan Sumkhut yolu boyunca dükanları gəzərək vaxt gedişini hiss eləməyəcəksiniz. Bangkok'un müasir şehir cengelliklerini təşkil edilen her küçəsində bir dərziyə rast gelə bilərsiniz. Xüsusilə sizin için hazırlanmış kostümü cəmi bir iki həftəyə ve çok münasib qiymət elde eləmək olar. Bangkok məşğul şehir kimi tanınsa da, sakit istirahat için de güzel imkan yaradır. Tayland yağ masajını təklif edilen salonlara Bangkok'un her yerinde rast gelə bilərsiniz. Burada baş, boyun, bel, ayaq ve diğer masaj növlərindən faydalana bilərsiniz. Ola bilər ki, siz dəmir, beton və şüşə ilə əhatə olunmuş şəhər həyatındansa daha çox təbiət qoynunda istirahat eləmək istərdiniz. Chao Phraya çayının sahillərində tropik ağaclar, göllər və süni bəndlər arasında unikal evlərə rast gələ bilərsiniz.